Təhsil İşçiləri Azad Həmkarlar İttifaqı Şəki Rayon Komitəsi tərəfindən Ulu Öndər Heydər Əliyevin 95-ci il dönümünə həsr edilmiş 3 növ üzrə yarış keçirilib. Müəllimlər arasında şahmat, tələbələr arasında futbol və şagirdlər arasında bilik yarışı baş tutub. 55 müəllimin iştirakı ilə keçirilən şahmat yarışının qalibi 7 nömrəli tam orta məktəbi müəllimi olub. Tələbələr arasındakı futbol yarışmasında isə Şəki Texniki Kolleci qalib gəlib. Qüvvət elmdədir, başqa cür heç kəs heç kəsə üstünlük eləyə bilməz mövzusunda keçirilən bilik yarışının qalibləri isə 1 nömrəli tam orta məktəbin şagirdləri olub. Bu münasibətlə mükafatlandırma mərasimi keçirilib. Qaliblərə medal, kubok və fəxri fərmanlar verilib. Mərasimdə hər 3 yarışın qalibləri ilə yanaşı 2-ci və 3-cü yerlərin sahibləri də, yarışlarda fəallıq göstərən iştirakçılar da mükafatlandırılıb. Qaliblər Şəkini zona birinciliyində təmsil edəcəklər. Müəllimlər arasında şahmat yarışını təşkil etdik və həmin yarışda 7 nömrəli məktəbin müəllimi Əmrahlı Murad müsabiqə qalibi oldu. Şagirdlərimiz arasında bilik yarışması təşkil olundu. Həmin yarışmada 186 nəfər şagird iştirak etdi, 46 komanda. İkinci tura vəsiqə qazanan 10 komandadan birinci, ikinci, üçüncü yerləri tutan komandalar təbii ki, komitə tərəfindən mükafatlandırıldı.